Salam, hər vaxtınız xeyir olsun. Bu videoda 4-cü sinif Namazov çalışmalar kitabından səhifə 65-də olan misalları izah edəcəm. 64-cü misal. A = 2812 / 4. B = 63091 / 7 olduqda A + B cəmini tapın. A + B-ni tapmalıyıq. Əvvəlcə A-nı B-ni tapaq. A = 2812-ni 4-ə bölsək, 28-in içərisində 4 7 dəfədir. 1-in içərisində 4 yoxdur, yazırıq 0. 12-nin içərisində 4 3 dəfədir. A 700-dür. İndi B-ni tapaq. B bərabərdir 63091-i 7-yə bölək. 63-ün içərisində 7 9 dəfədir. 0-ın içərisində 9 yoxdur, yazırıq 0. 9-un içərisində 7 1 dəfədir. Burada qaldı 2. 21-in içərisində 7 3 dəfədir. B də 9013-ə bərabərdir. İndi a-nın b-nin qiymətini yerinə yazaq. a-nın yerinə yazırıq 703, b-nin də yerinə yazırıq 9013. Bunları da toplayanda eləyəcək 9716. Cavab 9716. 65-ci misal. Verilmiş bölmə əməllərinə görə hərflərin yerinə uyğun ədədləri yazın. Birincini yazaq. 53843 bölünsün 8. Burada yazılıb a Burda da yazılıb B. B qalığıdır, A da qismətdir. Deməli nə edəcəyik? 53843-ü 8-ə bölüb A ilə B-ni tapmalıyıq. Gəlin bölək tapaq. 53-ün içərisində 8 6 dəfədir. 6 dəfə 8 48. 53-dən 48 çıxanda 5 qalır. 8 aşağı düşürük. 58-in içərisində 8 7 dəfədir. 7 dəfə 8 56. 58-dən 56 çıxanda 2 qalır. 4 aşağı düşürük. 24-ün içərisində 8 3 dəfədir. 3 dəfə 8 24. 24-dən 24 çıxanda 0 qalır. 3 aşağı düşürük. 3-ün içərisində 8 yoxdur. Ona görə bura 1 0 yazırıq və 3 qalıq qalır. Deməli qismətdə olur 6730, bu bərabərdir A-ya. Qalıqda da qalır 3. Bu da bərabərdir B-yə. B, B 3-dür, A da 6730-dur. 2-ci sən yazaq. 10278 böl 5. Burada yazılıb C, burada da yazılıb D. D qalıqdır, C də qismətdir. İndi gəlin 10278-i 5-ə bölək, C ilə D-ni tapaq. Onun içərisində 5 2 dəfədir. 2 dəfə 5 10. 10-dan 10 çıxanda 0 qalır. 2-ni aşağı düşürük. 2-nin içərisində 5 yoxdur. Bura yazırıq 0. Sonra 7-ni aşağı düşürük. 27-nin içərisində 5 5 dəfədir. 5 dəfə 5 25. 27-dən 25 çıxanda 2 qalır. 8 aşağı düşürük. 28-in içərisində 5, 5 dəfədir. 5 dəfə 5 25. 28-dən 25 çıxanda 3 qalır. Deməli, qismətdə aldıq 2055, qalıqda da aldıq 3. Bu D-yə bərabərdir. Bu da C-yə bərabərdir. C 2055-dir, D də 3-dür. Yerdə qalan 3-lə 4 də eyni qayda ilə həll olunur. Onları yazmıram. Keçək 66-cı misala. 66-cı misal 5100 15 böl 5 = a = 7189 böl 7 müqayisəsində a-nın yerinə yazılacaq ədədlərin cəmini tapın. a-nın yerinə yazılacaq ədədləri tapmaq üçün əvvəlcə bu bölmələri yerinə yetiririk. 5115-i 5-ə bölürük. 5-in içərisində 5 1 dəfədir. 1-in içərisində 5 yoxdur, bura yazırıq 0. 11-in içərisində 5 2 dəfədir. Burda qaldı 1. 15-in içərisində 5 üç dəfədir. Kiçikdir a, kiçikdir. İndi 7189-u 7-yə bölək. 7-nin içərisində 7 1 dəfədir. 1-in içərisində 7 yoxdur, yazırıq 0. 18-in içərisində 7 2 dəfədir. Burda qalır 4. 49-un içərisində 7 7 dəfədir. A 1023-lə 1027 arasında yerləşən ədədlərdir. Onda a hansı ədədlərdir? 1024 1025 1026 İndi bu ədədlərin cəmini tapmalıyıq. 1024 + 1025 + 1026. Də bərabərdir. Minləri toplasaq olacaq 3000. 24-ün üzərinə 25 gəldikdə eləyir 49. 49-un üzərinə də 26 gəldikdə 75. Bərabər olacaq 3075-ə. Cavab olur 3075. 67-ci misal. Tənlikləri həll edin. Nümunə olaraq 2 dənəsini yazacam. Digərləri də eyni qayda ilə həll olunur. Birincini yazaq. 5x = 21783 - 9138. Əvvəlcə bu çıxmanı yerinə yetirək. 5x = 21783-dən 9138-i çıxaq. 8-dən 1 onluq veririk 3-ə, 13-dən 8 çıxanda 5 qalır. 7-dən 3 çıxanda 4 qalır. 7-dən 1 çıxanda 6 qalır. 2-dən 1 onluq veririk 1-ə, olur 11. 11-dən 9 çıxanda 2 qalır. 2-nin yerində də 1 qalmışdı. Deməli bu bərabər olur 12645-ə. X-ı da tapmaq üçün 12645-i bölməliyik 5-ə. X də bərabərdir sütunlu bölməklə bölək 12645 / 5. 12-nin içərisində 5 2 dəfədir. 2 dəfə 5 10. 12-dən 10 çıxanda 2 qalır. Altına aşağı düşürük. 26-nın içərisində 5 5 dəfədir. 5 dəfə 5 25. 26-dan 25 çıxanda 1 qalır. 4-ə aşağı düşürük. 14-ün içərisində 5 2 dəfədir. 2 dəfə 5 10. 14-dən 10 çıxanda 4 qalır. Beş aşağı düşürük. 45-in içərisində 5 9 dəfədir. 9 dəfə 5 45. 45-dən 45 çıxanda da 0 qalır. Qismətdə oldu 2529. Deməli x bərabərdir 2529-a. İkincini yazaq. 3180 / x = 216 - 212. 3180 / x bərabərdir. Əvvəlcə bunu yerinə yetirək. 216-dan 212 çıxanda 4 qalır x də bərabər olacaq 3180 böl 4. x də bərabərdir 3180-i 4-ə bölək. 31-in içərisində 4 7 dəfədir. 7 dəfə 4 28. 31-dən 28 çıxanda 3 qalır. 8-i aşağı düşürük. 38-in içərisində 4 9 dəfədir. 9 dəfə 4 36. 38-dən 36 çıxanda 2 qalır. 0-ı aşağı düşürük. 20-nin içərisində 4 5 dəfədir. 5 dəfə 4 20. 20-dən 20 çıxanda 0 qalır. Qismətdə oldu 795. Deməli x bərabərdir 795-ə. 68-ci misal. 9725-dən sonra gələn ilk iki ardıcıl tək ədədin cəmini 8-ə böldükdə qismətdə neçə alınır? Əvvəlcə 9725-dən sonra gələn ilk iki ardıcıl tək ədədi tapaq. 9725-dən sonra gələn tək ədəd 9727-dir. Bundan sonra gələn də 9729-dur. İlk iki ardıcıl tək ədədi tapdıq. İndi deyir ki, bunların cəmini, yəni 9727 ilə 9729-un cəmini 8-ə böldükdə alınan qisməti tapın. Əvvəlcə bunların cəmini tapaq. 9727 + 9729 7-nin üzərinə 9 gəldikdə 16-ı yazırıq, 1 yadda. 2-nin üzərinə 2 gəldikdə 4, 1 də yadda. 5. 7-nin üzərinə 7 gəldikdə 14, 4 yazırıq, 1 yadda. 9-un üzərinə 9 gəldikdə 18, 1 də yadda. 19. Bu iki ədədin cəmi 19456-dır. İndi bunu da 8-ə bölməliyik. Bu da bərabərdir. 19456-nı 8-ə bölək. 19-un içərisində 8 2 dəfədir. 2 dəfə 8 16 19-dan 16 çıxanda 3 qalır. 4-ə aşağı düşürürük. 34-ün içərisində 8 4 dəfədir. 4 dəfə 8 32. 34-dən 32 çıxanda 2 qalır. 5-ə aşağı düşürük. 25-in içərisində 8 3 dəfədir. 3 dəfə 8 24. 25-dən 24 çıxanda 1 qalır. Altına aşağı düşürük. 16-nın içərisində 8 2 dəfədir. 2 dəfə 8 16. 16-dan da 16 çıxanda 0 qalır. Qismət 2432-dir. Deməli, 19456-nı 8-ə böldükdə 2432 düşür. Cavab 2432. 69-cu misal. Bizə belə bir şəkil verilibdi. Deyir, olarsa a + b + c cəmininə tapın. Deməli, şəkildə nə verilib? a = 5824/4. b = 14315/7. D də bərabərdir 9207 böl 9. Olarsa bizdən soruşur a + b + c-ni. Əvvəlcə a-nı, b-nı və c-nı tapaq. Bunun üçün bu bölmə əməllərini yerinə yetirək. Sütunlu bölməklə 5824-ü 4-ə bölə yaxını tapaq. 5824 böl 4. 5-in içərisində 4 1 dəfədir. 1 dəfə 4 4 5-dən 4 çıxanda 1 qalır. 8-i aşağı düşürük. 18-in içərisində 4, 4 dəfədir. 4 dəfə 4 = 16. 18-dən 16 çıxanda 2 qalır. 2-ni aşağı düşürük. 22-nin içərisində 4, 5 dəfədir. 5 dəfə 4 = 20. 22-dən 20 çıxanda 2 qalır. 4-ü aşağı düşürük. 24-ün içərisində 4, 6 dəfədir. 6 dəfə 4 = 24. 24-dən 24 çıxanda 0. a = 0 1456-ya. İndi B-ni tapaq. B bərabərdir. 14315-i 7-yə bölək. 14-ün içərisində 7 2 dəfədir. 2 dəfə 7 14. 14-dən 14 çıxanda 0 qalır. 3-ü aşağı düşürdük. 3-ün içərisində 7 yoxdur. Bura yazırıq 0. Sonra 1 aşağı düşürük. 31-in içərisində 7 4 dəfədir. 4 dəfə 7 28. 31-dən 28 çıxanda 3 qalır. İndi 5 aşağı düşürük. 35-in içərisində 7, 5 dəfədir. 5 dəfə 7 35. 35-dən 35 çıxanda da 0 qalır. B də bərabər olur 2045-ə. İndi C-ni tapaq. C-ni də tapmaq üçün 9207-ni 9-a bölək. 9-un içərisində 9 1 dəfədir. 1 dəfə 9 9. 9-dan 9 çıxanda 0. 2-ni aşağı düşürürük. 2-nin içərisində 9 yoxdur. Bura yazırıq 0. 0-a aşağı düşürürük. 20-nin içərisində 9 2 dəfədir. 2 dəfə 9 18. 20-dən 18 çıxanda 2 qalır. 7-ni aşağı düşürük. 27-nin içərisində 9 3 dəfədir. 3 dəfə 9 27. 27-dən 27 çıxanda 0. Cədə bərabər olur 1023-ə. İndi bunları toplayırıq. A + B + C = A 1456-dır. B 2045-ə bərabərdir. C də 1023-ə bərabərdir. Burada bərabərdir. Bunları da toplasaq nəyə bərabər olacaq? Gəlin toplayaq. 1456 + 2045 Toplasaq eləyir. 1 bir yadda, 9 1 də yadda, 10 0 yazırıq bir yadda. 4 1 də yadda, 5. 1-in üzərinə 2 gəldikdə də 3. 3000 501. Bunun da üzərinə gələcək 1023. Bunun üzərinə 1023 gəldikdə 4524 eləyəcək. Cavab olacaq 4524. 70-ci misal. 7020 / x = 9 olarsa x/7 = 111 qalıq 3 bərabərliyi doğrudurmu? Bərabərliyin doğru olub-olmadığını yoxlamaq üçün burdan da x-ı tapmalıyıq, burdan da x-ı tapmalıyıq. Sonra alınan x-ləri müqayisə etməliyik. Görək bir-birinə bərabərdirmi? Gəlin tənlikləri həll eləyə x-ı tapaq. Burdan x-ı tapmaq üçün 7020-ni bölməliyik 9-a. x = sütunu bölməklə bölək 7020 böl / 9 70-in içərisində 9 7 dəfədir. 7 dəfə 9 63. 70-dən 63 çıxanda 7 qalır. Kina aşağı düşürük. 72-nin içərisində 9 8 dəfədir. 8 dəfə 9 72. 72-dən 70-ə 72 çıxanda 0 qalır. Burada bir dənə 0 qaldı. Onu da arxasına yazırıq. Bərabər olur 780-ə. X bərabərdir 780. İndi bu tənliyi həll edək. X-ı tapaq. Burdan X-ı tapmaq üçün 111-i vurmalıyıq 7-yə, üzərinə gəlməliyi 3-ü. X də bərabərdir 111-i 7-yə vurduqda 777, üzərinə də 3 gəldikdə x bərabər olur 780-ə. Burda da x-i 780 tapdıq, burda da x-i 780 tapdıq. Deməli bu bərabərlik doğrudur. 71-ci misal 3232 / x = 111 - 103. y / 6 = 97 qalıq 4. Olduqda x - y fərqini 9-a böldükdə alınan qismət və qalığı tapın. Əvvəlcə gəlin x və y-ni tapaq. X-i tapmaq üçün 3232 / x = 111-dən 103 çıxanda 8 qalır. X də bərabərdir 3232 / 8 x də bərabər olacaq 32-nin içərisində 8 4 dəfədir. 3-ün içərisində 8 yoxdur, yazırıq 0. 32-nin içərisində 8 4 dəfədir. x 404-dür. İndi y-ni tapaq. y-ni tapmaq üçün 97-ni vurmalıyıq 6-ya, üzərinə gəlməliyik 4-ü. y bərabərdir 97-ni 6-ya vurduqda 6 dəfə 7 42, 2 yazırıq, 4 yadda. 6 dəfə 9 54, 4 də yadda 58. Üzərinə də 4 gəldikdə y bərabər olur 586-ya. X da y-ı tapdıq. İndi bizə deyir ki, y - x fərqini 9-a böldükdə alınan qismət və qalığı tapın. Y-in yerinə yazırıq 586, x-in də yerinə yazırıq 404. Bunu da böləcəyik 9-a. Bu da bərabərdir. 586-dan 404 çıxanda 182 qalır. 182-ni də bölməliyik 9-a. Bu da bərabərdir. 182-ni də 9-a bölsək, sütunlu bölməklə yazaq gəlin. 182-ni 9-a bölək. 18-in içərisində 9 2 dəfədir. 2 dəfə 9 18. 18-dən 18 çıxanda 0. 2-ni aşağı düşürük. 2-nin içərisində 9 yoxdur. 2-nin arxasına 0 yazırıq. Burdakı 2 də qalıq qalır. Deməli, qismətdə olur 20, qalıqda da qalır 2 cavab qismətdə 20, qalıqda 2. 72-ci misal 7312 böl 7 = a qalıq b və c = b + 5 olduqda bizdən soruşur a/c-ni. Əvvəlcə a-nı, b-nı, c-nı tapaq. a-nı, b-nı tapmaq üçün 7312-ni 7-yə bölməliyik. Sütonu bölməklə yazaq. 7312 böl 7. 7-nin içərisində 7 1 dəfədir. 1 dəfə 7 7. 7-dən 7 çıxanda 0 qalır. 3 aşağı düşürük. 3-ün içərisində 7 yoxdur. Yazırıq 0. 1 aşağı düşürük. 31-in içərisində 7 4 dəfədir. 4 dəfə 7 28. 31-dən 28 çıxanda 3 qalır. 2 aşağı düşürük. 32-nin içərisində 7 4 dəfədir. 4*7=28. 32-28 çıxanda 4 qalır. Deməli qismətdə olacaq 1044, qalıqda da olacaq 4. Bu o deməkdir ki a=1044-ə qismətdə adır. b də bərabərdir 4-ə. Qalıq da b idi. A ilə b-ni tapdıq. n-i c-ni tapaq. c də b+5-dir. b-nin yerinə 4 yazırıq olur 4 üstə gəl. 5 bu da bərabərdir 9-a. C-ni də 9 tapdıq. İndi bizdən soruşur a böl C-ni. A 1044-dür. C də 9-dur. 1044-ü 9-a bölməliyik. Yenə sütunlu bölməklə yazaq. 1044 böl 9. Onun içərisinə 9 1 dəfədir. 1 dəfə 9 9. Ondan 9 çıxanda 1 qalır. 4-ü aşağı düşürük. 14-ün içərisində 9 1 dəfədir. Bir dəfə 9 9. 14-dən 9 çıxanda 5 qalır. 4-ü aşağı düşürürük. 54-ün içərisinə 9 6 dəfədir. 6 dəfə 9 54. 54-dən 54 çıxanda 0 qalır. Qismətdə aldığımız 116. Deməli 1044-ü 9-a böldükdə 116 düşür. Cavab olur 116. 72-ci misalın ikincisini yazaq. 8206 / 8 = a qalıq b və c = b - 1 olduqda a/c qismətini tapın. Əvvəlcə a ilə b-ni tapaq. Bunun üçün 8206-nı 8-ə bölək. 8206 böl / 8. 8-in içərisində 8 1 dəfədir. 1 dəfə 8 8. 8-dən 8 çıxanda 0 qalır. 2-ni aşağı düşürürük. 2-nin içərisində 8 yoxdur. Bura yazırıq 0. 0-a aşağı düşürürük. 20-nin içərisində 8 2 dəfədir. 2 dəfə 8 16. 20-dan 16 çıxanda 4 qalır. Altına aşağı düşürük. 46-nın içərisində 8 beş dəfədir. 5 dəfə 8 40. 46-dan 40 çıxanda 6 qalır. Qismətdə oldu 1025, qalıqda da qaldı 6. Deməli a bərabərdir 1025-ə, çünki qismətdə a-dır. B də bərabərdir 6-ya. İndi c-ni tapaq. C də bərabərdir b-minus 1-dir. B, B 6-dır. 6-dan da 1 çıxanda c bərabər olur 5-ə. İndi a böl c-ni İndi a böl c-ni tapmalıyıq. A 1025-dir. C də 5-dir. Böl 5. 1025-i 5-ə bölsək, onun içərisində 5 dəfədir. 2 dəfədir. 2-nin içərisində 5 yoxdur. Yazırıq 0. 25-in içərisində 5 5 dəfədir. Deməli a böl də qisməti 205-ə bərabərdir. Cavab 205. 73-cü misal. 1048 ədədi ilə bundan 8 dəfə kiçik olan ədədin cəmi 36 böl 4 qismətindən neçə dəfə böyükdür? 1048 ədədi və bundan 8 dəfə kiçik ədədin cəmi. Yəni bunun üzərinə gəlməliyik. 1048-dən 8 dəfə kiçik deyirsə, 1048-i 8-ə bölməliyik. Bu ədədlərin cəmini tapmalıyıq. Yenə yəni, tapaq. 1048 üstəgəl 1048-i 8-ə bölsək, onun içərisində 8 1 dəfədir. Burda qalır 2. 24-ün içərisində 8 üç dəfədir. 8-in içərisində 8 1 dəfədir. Bu ədədləri də toplasaq 1179 eləyir. İndi deyir ki, bu ədəd 36 böl 4 qismətindən neçə dəfə böyükdür? 36-nı da 4-ə bölək. Bu da bərabərdir 9. Bu ədədin 1179-un 9-dan neçə dəfə böyük olduğunu tapmaq üçün 1179-u bölməliyik 9-a. Gəlin sütunlu bölmə ilə bölək. 1179-u 9-a bölək. 11-in içərisində 9 1 dəfədir. 1 dəfə 9 9. 11-dən 9 çıxanda 2 qalır. 7-nə aşağı düşürürük. 27-nin içərisində 9 3 dəfədir. 3 dəfə 9 27. 27-dən 27 çıxanda 0 qalır. 9-a aşağı düşürürük. 9-un içərisində 9 1 dəfədir. 1 dəfə 9, 9. 9-dan 9 çıxanda 0. Qismətdə aldıq 131. 131. Deməli 1179 ədədi 9-dan 131 dəfə böyükdür. 74-cü misal. Biri o birindən 7 dəfə böyük olan iki ədədin cəmini 9-a böldükdə qismətdə 101, qalıqda 7 alınır. Bu ədədləri tapın. 2 dənə ədəddir, birinci ədəd, ikinci ədəddir. Bu ədədlərdən biri o birindən 7 dəfə böyükdür. Birinci ədəd x olsa, ikinci ədəd bundan 7 dəfə böyük olacaq, yəni 7x-a bərabər olacaq. Sonra deyir ki, bu iki ədədin cəmini, yəni x + 7x cəmini 9-a böldükdə qismətdə 101 alınır, qalıqda isə 7 alınır. Bu ədədləri tapın x-in üzərinə 7x gəldikdə eləyir 8x. 8x/9 = 11 qalıq 7. 8x-i tapmaq üçün 11-i vurmalıyıq 9-a, üzərinə gəlməliyik 7-ni. 8x bərabər olur 11-i 9-a vurduqda. 909 üzərinə də 7 gəldikdə 9016 eləyir. Burdan da x-i tapsaq x = 9016 böl 8 X də bərabərdir 9016-nı 8-ə bölək 9-un içərisinə 8 1 dəfədir 1 dəfə 8 8 9-dan 8 çıxanda 1 qalır 0-a aşağı düşürürük 10-un içərisində 8 1 dəfədir 1 dəfə 8 8 ondan 8 çıxanda 2 qalır 1 aşağı düşürürük 21-in içərisində 8 2 dəfədir 2 dəfə 8 16 İrin 116-nı çıxanda 5 qalır. Altına aşağı düşürük. 56-nın içərisində 8 7 dəfədir. 7 dəfə 8 56. 56-dan 50 56 çıxanda 0 qalır. Deməli 9016-nı 8-ə böldükdə 1127 düşür. X 1127-dir. X bizdə birinci ədəddir. Deməli birinci ədəd 1127-yə bərabərdir. İkinci ədəd isə bundan 7 dəfə böyükdür. Yəni 1127 vur 7-dir. Bu da bərabərdir. 1127-nin də 7-yə vursaq, 7 dəfə 7 49, 9 yazırıq, 4 yadda. 7 dəfə 2 14, 4 dəyə 18, 8 yazırıq, 1 yadda. 7 dəfə 1 7, 1 də yadda, 8. 7 dəfə 1 7. Bu da bərabər olur 7889-a. İkinci ədəd də 7889-dur. 75-ci misal 2 birqada birgə işləyərək 108 ton alma yığırdı. Birqadalardan biri gündə 4 ton, ikincisi isə 5 ton alma yığırdı. Hər birqada neçə ton alma yığıb? 2 dənə birqadadır. 1-ci birqada, 2-ci birqada. Bu birqadalar birgə işləyərək 108 ton alma yığıb. Deyir ki, birqadalardan biri bir gündə 4 ton. İkincisi isə 5 ton alma yığırdı. İkinci birqada da bir gündə 5 ton alma yığırdı. Və bunlar bir neçə gün işlədikdən sonra birlikdə 108 ton alma yığıblar. Neçə gün işlədiklərini bilmirik. X gün işləyiblər. X gün işlədilər. İndi x gün işlədikdə bir gündə birinci birqada 4 ton yığırsa, x gündə 4x ton alma yığımış olacaq. İkinci bir qadıda bir gündə 5 ton alma yığırdsa, x gündə 5x ton alma yığacaq. Və bunların cəmi 108-ə bərabər olacaq. 4x-ın üzərinə 5x gəldikdə 9x eləyir. Bu da bərabərdir 108-ə. x də bərabərdir 108/9. x də bərabər olur 108-i də 9-a böldükdə 12 düşür. x 12-dir. Deməli Bu birqadalar 12 gün işləyib. İndi tapmalıyıq ki, birinci birqada 12 gün işləyib neçə ton alma yığıb. Bir gün işləyib 4 ton alma yığırsa, 12 gün işlədikdə 4 * 12 = 48 ton alma yığacaq. İkinci birqadada bir gündə 5 ton alma yığır, 12 gündə 5 * 12 = 60 ton alma yığmış olacaq səb olur. 1-ci briqada 48, 2-ci briqada 60 ton. Bu da oldu səhifə 65-in izahı. Növbətdə dərslərdə görüşənədək, hələlik.